sizləri çox şanslıdır. Sözünüz ki, sizi bura çəkib gətirən doğma Azərbaycana olan məhəbbətiniz, yəni vətən həsrətidir. Vətən dediyində, elə bizdə bura yola salan qurumun adı vətən cəmiyyətidir. Cəmiyyətin sədri Elçin Əfəndiyevin birinci müavini Əkrəm Məmmədovla ateşli salamlarını sizə çatdırmağı özümüzdən xoş edirik. Vətən cəmiyyəti uzun illərdir ki, xaricdə yaşayan azərbaycanlılarla mədəni əlaqələr yaradır. Və bu gündə Əkrəm müəllimin və Xarkov şəhərində Ukrayna Azərbaycanlıları Konqresinin, bir də Xətai Mədəniyyət Mərkəzinin sədri Qurban Abbasovun əməyin nəticəsidir ki, biz indi Ukrayna torpağında Xarkov şəhərindəyik. Özə çox gözəl sənət ustalarına gəlmişik. Şantaz musiqi qrupunun rəhbəri Azərbaycan Dövlət Konservatoriyasının dosenti Görkəmli Tarzən Vamiq Məmədəliyev. Birazdan görəcəksiniz bizim qrupun solisti Şahbaz Sarmayevadır ki, o da bir neçə gün əvvəl Yaponiyadan səfərdən qayıtmışdı. Düz 6 ay orada Türksoy Kültür Bakanlığı xətti ilə Azərbaycanı təmsil eləmişdi. Qrupumuzun digər solisti Azərbaycan Dövlət Opera və Balet Teatrının solisti Qolos Asiya müsabiqəsinin laureatı Nəzər bəylər oldu ki, birazdan siz onun səsini işləyəcək, onun ifasında gözəl Azərbaycan mahnı və muğamlılarını dinləyəcəksiniz. Bizim müşahidçilərimizdən bir nazim Əsəd Ulayevdir ki, o Azərbaycan Dövlət Məyyət Elçilik Məyyətlərinin nazimin Hacıbaba Hüseynov adına musiqi üçlüyünün muğam şirkətinin prezidentidir. Analoğu olmayan bir ifaçı qarmonda gözəl sənətçimiz Eynolayev Qəhrəman müəllim. Ritm üzrə qrupun aparıcısı, profesional zərb alətlərinin mahir ifaçısı Zaur Dadaşov. Görkəmli sənətkarı Teymur Mustafayevin oğlu, həm də klaviş alətlərinin mahir ifaçısı Seymur Mustafayev. Bir də ki, mən Xarkov şəhərində keçirilən bütün tədbirləri video lentinə köçürdüm. Azərbaycan televiziyasını işə alınmaq üçün bura gəlmişim. Çıxış edirlər Şahnaz xanım Əliyeva və Nəzər Bəylərov. Buyursunlar.